Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə təltif olunan mədəniyyət və incəsənət xadimlərinə fəxratlar, orden və medallar təqdim olunub. Muzey mərkəzində keçirilən tədbirdə çıxış edən Mədəniyyət Naziri Əbülfəz Qarayev təltif olunan şəxslərin kino, teatr və digər sahələrin görkəmli nümayəndələri olduğunu diqqətə çatdırıb. Nazir bildirib ki, mükafata layiq görülənlər Azərbaycan xalqının mədəni rifahına öz dəyərli töhfələrini veriblər. Hər bir yaradıcı insanın arxasında fitri istedadla yanaşı, gərgin əmək dayanır. Sevinirəm ki, dövlət bu fədakar əməyi daim qiymətləndirir. Yaradıcı axtarış elə prosesdir ki, hər birinin özünə məxsusluğu var. Burada hansısa müqayisə sualı ortada olmamalıdır. Hər bir yaradıcı insanın əməyi xalq tərəfindən yüksək dəyərləndirilir. Əbülfəz Qarayev qeyd edib ki, Azərbaycanın mədəni həyatı zəngin hadisələrlə doludur. Artıq teatr və konsert müəssisələri mövsüm açır. Üzeyir Hacıbəyli Beynəlxalq Musiqi Festivalı olacaq. Eyni zamanda Nəsimi ili ilə bağlı müxtəlif beynəlxalq tədbirlər keçiriləcək. Bugün mədəniyyət və incəsənət anlayışı cəmiyyətdə özünə məxsus yer tutub. Daha sonra mükafatlar təqdim olunub. Cabir Məhmədov, Aydın Vəlili, Səs TV.